Deyirə, namaz qılmadıq. Namaz elədi ki, Allahın mərhəməti ilə Allah bağışlayar. Ondan sonra, nə bilim, yetim yesirə taam vermədi. Deyərsən ki, Allah, məsələn də ürəyim gəlmədi verməyə. Onun payını yemirdim ki, məsələn, nəfəqəyə infaq eləmədim. Məsələn, bundan da bir təhər keçinə bilərsən. Ondan sonra zəkat vermədi, ondan da bir təhər keçinə bilərsən. Amma o Haqqullahla Haqqunnasın qarşılan yeri ki var, təvəlla və təbərra məsələsi. Allaha görə dostçuluq, Allaha görə düşmənçilik eləmək. O mövzu İmam Baqir əleyhissalam buyurur ki, zülümlər üç cürdür. Onların biri bağışlanandır, biri Allahın və bəndənin razılığı ilə bağışlana bilər, biri amba bağışlanan deyil. Çünki orada bağışlanmağa bir şey yoxdur. Məsələn, dünya misalında vuraq ki, südlə suyu qarışdırıb. Bunu heç cür ayırmaq mümkün deyil. Allahla bəndə haqqı qarışıb bir-birinə, orada onu bağışlanmaq. Məsələn, Yezidi gəlib oturaq, bağışlatdıraq. Nətər bağışlatdıracaq orada? Kimin haqqını halal elətdirəcək ona və niyə halal elətdirməliyik? Niyə məsələn, o adam haqqını ona halal eləməlidir? Bu cürə. O təvəlla və təbərra bəhsində bu mövzu gəlib çıxır. Ona görə də orada deyir ki, namaz qılmadıq, ondan sonra oruç tutmadıq, ondan sonra infaq eləmədik. Əşi, bunları qoy bir tərəfə və nəxuzu məəl xaizin və batillərlə oturduq, durduq. Yəni, o təvəlla, təbərraya əməl eləmədik. Ziyarəti aşırıda görürsən, İnni silmun limə saləməkum və ərbun limən harəbəkum və vəliyyün limən valakum və əduvun limən adakum. Yaxşı, bu bir tərəfində deyir, inni valin limən valakum və adin limən adakum. Tək elə sizi sevməklə deyir, gərək sizi sevəni də sevəm. Tək sizin düşmənlərinizlə düşmənçilik eləmək deyir. Və adin limən adakum, yəni onlar ki, sizinlə düşmənçilik eləyib, onlarla da mən düşmənçilik eləməliyim. Onlar ki, sizinlə düşmənçilik eləyənlə dostluq eləyib, gərək onlarla da düşmənçilik eləyəm. Və nəxazu məəl xaizin və nəxazu məəl xaizin. Biz batillərlə oturub durduq. Məşhurdur bu hədis. Hamı eşidib ki, Həzrəti Musaya Allah Teala dedi, nə gətirmişsən? Dedi, namaz, dedi, o dinin üstünü. Oruc, dedi, o səni cəhənnəmlə qoruyur. Sədəqə vermişəm, dedi, o səni gündə 70 dənə bəladan qoruyur. İnfaq eləmişəm, bərəkəti artırır. Zəkat verəmsəm, malın çoxaltmağına səbəb olur. Dedi, Allah, neynəyim bə sən üçün, neynəməliydim, nə gətirməliydim? Buyurur ki, həl adəytəliyi və valəytəliyi, mənə görə dostçuluq, düşmənçilik eləmişsən. Yeganə o şey ki, birbaşa demək olar ki, mənə qayıdır, mənə aid olur, mənə görə dostçuluq, düşmənçilik eləməyindir. Sırf Allaha xatir. Bu bayaqda dedim də ziyarət-i aşurada və nə qədər bizim dualarda, münacatlarımızda var. Allahın dostu ilə dost olmaq, düşməni ilə düşmən olmaq. Allah sənin dostluğu sevmişəm, Allah sənin düşməni ilə düşmənçilik eləmişəm. İnsanın ən böyük əlində namazından da, orucundan da, infaqından da, xumsundan da, zəkatından da böyük sərmayə həmin odur ki, Allah sənə görə bu adam mənə nələr eləyə bilərdi? Yaxşılıq baxımından, maddiyyatımı təmin eləyə bilərdi, maddi hər şeyi verə bilərdi. Amma çünki sənin düşmənliyi idi, mən də ondan dostluq eləmədim, düşmənçilik elədim.